Salam, değerli Süsen TV izleyicileri, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayev'dir. Hal-hazırda Zeynep Xanlarova'nın bacısı oğlu Daşqın Nəsirov haqqında istəyirəm sizə bilgi verim. Bilirsiniz ki, bu insanı dələduzluğuna görə həbs etmişdilər və nədənsə bu insan artıq azadlıqdadır və heç bir güya buna sübut edə bilməyiblər. Buradan üzümü tuturam Vilayət Eyvazova, Daxili İşlər Nazirliyinə. Vilayət Eyvazov, necə olur ki, bu insan iki yaşlı insanın əmlakını mənimsəyib və sübutla ortaya qoyulub, ancaq bu insan azadlıqdadır. İstəyirəm ki, izləyicilərə balaca da olsa bir tekst təqdim edeyim. Xahiş edirəm, diqqətlə izleyin. Deməli, Türkan qəsəbəsində iki ahlı qadını əmlakını saxtakarlıqla ələ keçirilməsinə rəhbərlikdə suslanan Daşqın Nəsirov polisin keçirdiyi xüsusi əməliyyat nəticəsində tutularaq istintaqa təhvil verilib. Yəni, çox xahiş edirəm, bu mətni diqqətlə oxuyun. Yəni, mən saxlayıram bu mətni. Yəni, bu mətni oxuyun və bilgilənin ki, bu Daşqın Nəsirov kimdir? Zeynəb Xanlarovanın bacısı oğludur. Bu istintaqdan yayılmışdı, qaçıb gizlənmişdi. Amma polislər onu həbs edərək istintaqa cəlb etmişdilər. Nədənsə bugün azad olub və həmən bu insan Daşqın Nəsirov bir ailəni də dolandırıb, yəni aldadıb. Xahiş edirəm ki, həmən videonu da izləyək və nəticə etibarilə polis orqanları bu işdən maraqlanmasını tələb edək. Buyurun, izləyin. Boş petrolluğa, hamısı yaxşı olacaq. Natiqdən ötürdü ki, kağız dedi, getirin, gəlin. Dedi, yaxşı olacaq hamısı. Natiq kimdir? Natiq bizim işimizə görə heç nədən tutulub. Necə yəni? Şanlayıblar da, nəmə bizim qabağımıza düşüb natiq. Qabulda sizə nə dedilər? Hə? Qabulda sizə nə dedilər? Qabulda isə, qabulda mənə çox gözəl qarşıladı, Allah ballarını saxlasa. İçəridən də böyüklərdən gəldi. Dedi, nə tənə olur ki, ya, cinayətkarı bıraxmışsınız, bu kişilər işini həll eləməmişsiniz. Promoy. Dedi, məlumat verəcək biz. Xoş kim qəbul elədi sizi? Kim qəbul elədi sizi? Valla adını bilmirəm, məncə məlumdur ki, onlar vəzifəli adamlardır da hamısı da. Sizin əsas şikayətiniz kimlə bağlı idi? Hə? Əsas şikayətiniz bizim əsas şikayətimiz bağlıdır ki, bu torpaqla. Bizim torpaqların dokumentini getirib, vurub, satıblar. İndi heç kim eləyib? Amma nə eləyib? Kəndin eləmiş ki, axsaqqalları. Adını soyadını bilir. Adı Daşqındır. Daşqın indi bu dağı bayırda. Sonra Hacı Ahirdir, Çingizdir, Mehmandır, adam çoxdur. Qrup babaydı burada, ancaq işi boş bir quruldu verib, indi iş gəndi qalıb ələlə, araşdırmırlar. Necə baş verib hadisə, sizi necə aldadıblar? Bizə heç necə, biz getmişik ki, bağı sənətləşdirik, adımıza salıq. Gedib görmüşük ki, bağ satılıb. Ki, nədən sənət bizdə bağ necə satılar? Gedib sonra yoxlayıb, baxıb görmüşük ki, mənim anamı 91 yaşı var, 2014'te benim anama ölüm kağıdı koydu. Bu nece olur, benim anam sağ, hükümetin pensiyasını alır. Bence 2014'te benim anama ölüm kağıdı var. Biz de şikayet öyle dedik ya, bu ne olan şeydir? Benim anamın, bir de birbirim kendinin ölüm kağıdı daha var. 2014'te benim anamın, 2016'da Ezzi Hanım'ın ölüm kağıdı var. Yani bu da, onda biz ya Azərbaycandan imtina edirik, ki Azərbaycandan, Bakıdan, buradan imtina edirik. Ya da ki, gedək biz hamımız aclıq elan edək ki, kimsə baxsın bu işə. Natiq dediyimiz şəxs kimdir? Natiq dediyimiz uşaq heç nə. Bizim üçün gəlib vəkil tutub, qabağımıza düşüb bir dənə. İndi ona qədər da Natiqi basıblar ki, sən neç düşmüsən qabağa? Natiqi ona qədər şanlayıblar, apağa basıblar içəri. Həbs edirlər. Həbs edirlər. Məlumat verdiniz onunla bağlı? Hər ey məlumat verdik, olan qayıtlıq araşdırıq bu işin, nədən əvvəcə olar? Bunlar dedi, Natiqi biz də tanıyırıq, burada olub.
Neden anlatırdı? Ben artık içeridedim. Bu Daşkın Nesirov'la bağlı ne məlumat verildi? Ne dediler? Öç ne dedi? Ola bilmez çıksın. Neden ne çıkıp var? Ne vaxt həbs eləmişler Daşkın Nesirov'la? Daşkın'ı ne bileyim açıq həbs eləyiblər. Həbs eləmişler hamısını. 2-3 nəfər adam. Evet. İndi görək də. Valla da. Biz de hala bu işin içindeyik. Biz de gendi deyirəm. Özleri bağdar elədi bizi. Yoxsa biz hiç şikayet eləyən de girdik. Özleri bağdar elədi ki, dediler heç ne eləyə bilməyəcəksiniz. Ancak biz de kanunu, biz de bu Azərbaycan vətən, biz de öz hüquqlarımızı tələb eləyirik. Biz artık hiç istəmirik onlardan. Yani Daşkın Nesirov'un həbs olunmasını tələb eləyirsiniz? Tələb eləyirik, elbette tələb eləyirik ki, araşdırsınlar bu işi. Kimdir cinayetka? Araştırsın bizim de sənətdən versinler. Proses neçə ildir ki devam edir? Ne kadar baktın? Ne bileyim başlayıp bir ilə saman olar. Bir ilə saman olar. Bir il var. Ama ne olsun? Heç ne yoktur arada. Ancak bir sen ya görür senin güclü daygayın olsa. Kardeş, ben de deyirəm ya biz görür gedik aclıq eyləniyik. Başka yolu yoktur. İştiyatınıza bakılmayacak takdirde ne etmeyi düşünürsünüz? Ha, heç ne. Gidim özümü öldürürüm ya da ki gidim açlığa ilerleyeyim de. Neyini bilirim? Başka neyini bilirim? Gelip sana sataşabilmeyeceğim ben ki. Valla da ben ya görüp gidim açlığa ilerleyeyim biz. Neçin efer var ki? Kosova baksınlar da. Ben de deyirəm biz prezidentimizden razıyık. Biz boş bir kuruluktan razıyık. Hamısı tarif ilerini deyir. Boş bir kuruluk. Azerbaycan'ın boş bir kurulu. Bunun kimi insan adam yoktur. Kasıbın yanındadır hemşe. Ancak hani? Bu gösteriş. Daşkın Nesirov 25 dekabr 2020-ci ildə həbs olunub. Amma nədənsə 2 aprel 2021-ci il azadlığa buraxılıb. Bax bu sənəddə açıq aydın Daşkın Nesirov həqiqətən də cinayətkar olduğu göstərilir. Mən istəyirəm həmən dokumenti, sənədi sizə nümayiş elətdirim bir də. Buyurub oxuya bilərsiniz. Bax burada diqqətlə yazılır. Oxuyun bu teksti və özünüz aydın eləyin. Və hüquq mühafizə orqanlarına bir daha səslənirəm. Necə olur ki, cinayətkar günləri azadlığa çıxır. Mən bilən Daşkın Nesirov bu işdə tək olmayıb. Bunlar qrup bavay olublar. Ona görə də Vilayət Eyvazov, Kamran Əliyev sizin birbaşa boynunuzun borcudur ki, bu işlə maraqlanasınız. Təşəkkür edirəm əziz izləyicilər. Bəyənin, paylaşın, kanalımıza abunə olun. Sağ olun, salamat qalın.